Sağlamlıq imkanları məhdud olan gənclərin cəmiyyətə inteqrasiyası, onların məşğulluğunun təmin edilməsi üçün də yeni imkanlar yaradılır. Müxtəlif peşə sahiblərinə yiyələnən bu gənclər öz əl işlərini sataraq gəlir əldə edə biləcəklər. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə Asan Xidmət arasında memorandum imzalanıb. Bura Yeni Ramana qəsəbəsində yerləşən sağlamlıq imkanları məhdud olan gənclərin peşə reabilitasiya mərkəzidir. Burada bu qrupdan olan gənclər müalicə alır, yaşayır, eləcə də peşə təhsilini yiyələnirlər. Mərkəzə 15-29 yaş arası gənclər qəbul olunur. Onlara kompüter, toxuculuq, rəssamlıq, tikiş və bir sıra peşə sahələri öyrədilir. Peşədən asılı olaraq kurslar 3-6 aylıqdır. Gənclər bütün rayonlar üzrə qəbul edilir. Babək İsmailovun 24 yaşı var. 3 ay yaxındır ki, reabilitasiya mərkəzindədir. O, burada toxuculuğu öyrənir. Ümidlidir, kursu bitirdikdən sonra sənətini davam etdirmək istəyir. Şəftdir, toxunmuşam. Bu da şəftdir, bu da çantadır. Dolmuşam və yasıqa dolanı inşallah olunacaq. Bura gəlməmişdən əvvəl bəs həvəsiniz var idi toxumaya? Əlbəttə var idi. Yəni, bilmirdim ki, bir məkan axtarırdım ki, bir seçim ki, özümün həyatımı davamlı edim ki, gələcəyimi haqqında düşünüm. İl ərzində mərkəzdə 800-ə yaxın gənc reabilitasiya olunur, həm də peşə öyrədilir. Peşə seçimi istəyə və bacarığa görədir. Mərkəzdə qədim sənət növü olan xalçaçılıq da gənclərə öyrədilir və bunun üçün hər cür avadanlıqla təchiz olunub. Elə Bahar Şıxıyeva da 4 aya yaxındır mərkəzdədir və xalçaçılığın sirlərinə yiyələnir. Necədir Bahar xanım? Bax, darıxmırsınız mı burada? Necə gedir öyrənmə proseduru? Onu deyim ki, ilk dəfə mən ilk işim bayraq olub. Yəni, xəritə bayraq formasında. Yəni, darıxmağa heç bir vaxt olmur. Yəni, bu işi biz sevə-sevə işləyirik. Rəsm əsərləri, əl işləri, eləcə də üstümdə gördüyümüz milli geyimlər, bütün bunlar gənclərin əl işləridir və burada eksponat zalında saxlanılır, mütəmadi olaraq sərgilənir, eləcə də satışı da həyata keçirilir. Bu gənclərin hazırladıqları əl işlərindən gəlir əldə etmələri üçün yeni addımlar atılır. Peşəsini davam etdirmək istəyənlər özünə məşğulluq xidmətinə cəlb olunacaq və Asan xidmətin tərkibində yaradılan ailə bizneslərinə Asan dəstək xidmətinə qoşularaq əl işlərinin satışı təşkil ediləcək. Abad xidmətə qoşulduqdan sonra öz bizneslərinə başlamış olacaqlar və Abadın da məqsədi həmin şəxslərə öz ailələri ilə birlikdə həm deməli, ideyalarla, dizaynlarla, həm qablaşdırmayla, həm çatdırılmayla, həm marketinglə, həm reklamla dəstək olmaqdır və onların son məhsulunu artıq bazara, satışa təqdim etməkdir. Abadın ilk satış məntəqəsi İçər şəhərdə təşkil olunub. Növbəti aylarda isə hava limanında, duty free-lərdə, şəhərin müxtəlif yerlərində, eləcə də 5 ulduzlu otellərdə satış keçiriləcək. Şəhələ Cəvanşır qızı Fərid Əlizadə, Bakı.